İndi isə 61 kilogram çəki dərəcəsində görüş keçiriləcək ringdə. Baku Fires-i təmsil edən Koba Pkhakadze ringə çıxacaq. Onun rəqibi isə Li Dojae olacaq. Koba Pkhakadze Gürcüstanlıdır. Li Dojae isə Koreyalı idmançıdır və hazırda Dojae Li'ni görürük yaxın planda. Ringə daxil olur. Görüşü idarə edəcək referi Fransanı təmsil edir Fatih Matfua. Ona bu işdə Qazaxıstanlı Rəhimcan Rıspayev, hansı ki bir qədər əvvəl başa çatan görüşdə əsas referi idi. İkinci referi Tunisli Braham Muhammed və üçüncü referi İrlandiyalı Gallagher Michael William. Bu iki referidən bu referelerden daha doğrusu ikisi bir qədər əvvəlki görüşün yan hakimləriydi və bir qədər əvvəlki görüşdə yan hakim olan Fatih Matfua isə 61 kilogram çəki dərəcəsində başlayan duelin əsas referesi olacaq. Həm yerlimizi, daha doğrusu Baku Fires-i təmsil edən Koba Pkhakadze-ni görürük yaxın planda, o ringə daxil olur. 64 kilogram çəki dərəcəsində. Hesab 1-0 Baku Fires-in xeyrinədir. Rəhim Nəcəfovun sayəsində. Ən güclü müəyyənləşdirəcək. Belə ilə ikinci görüşmə hər iki boksçunu yoxlayır. Hazırda həmin fransızı görürük. Sizlər isə salonda hər iki boksçunu kənardan alqışlayıram. Koba Pkhakadze, əgər bu görüşdə qalib gəlsə, o zaman Baku Fires iki qat üstünlüyü əldə edəcək. 2-0 olacaq hesab. Və qalan 3 görüşdə də təbii ki, boksçularımız əlavə ruh yüksəkliyi ilə ringə çıxacaqlar. Bu, əsas amillərdən, əsas şərtlərdən biridir bu tip mübarizələrdə. Li Dojae və Koba Pkhakadze. Yevgeni Kotov. Koba Pkhakadze-yə son tapşırıqlarını verir ilk raund ərəfəsində və onun əlcəklərini hazırlayır. Koba Pkhakadze, Rəhim Nəcəfovun uğurunu davam etdirməlidir. Ancaq rəqib Li Dojae hesabı bərabərləşdirmək üçün ringə çıxıb. Bu görüşdə də ehtiyatlı olmaq lazımdır. Əsasən müdafiədə diqqətli olub, əks hücumlarda dəqiq zərbələrin sayını çoxaltmaq lazımdır. Rəqibə çətin anlar yaşatmaq lazımdır. İlk round başladı. Uğurlar Koba Pkhakadze-yə. Rəqibini üçüncə sıxır. Yəqin onun taktikası da indi. Və
Ne gibi yere yıkılmıştı ancak bu zerbeden sonra olmadı. Sadece vakti direnişti Dojae. İç kuvvetli zerbe Koba Pkhakadze tarafından. Növbəti zərbə, dəqiq oldu və növbəti 2-3 zərbə. Dojae nakdauna düşə bilər. İlk raundda. Belə döyüşmək lazımdır. Lazımdır. Bir qədər əvvəlki hücumların ardını gətirmək lazımdır, çünki rəqib çaşbaş qalmışdı həmin zərbələrin arasında. Həm də nəzərə alsaq ki, Koba azacıq da olsa rəqibindən uzundur və təbii ki, bu da onun qollarının uzun olması anlamına gətirib çıxarır. Uzaq məsafədən qüvvətli zərbələr nəticəsində rəqibə çətin anlar, həqiqətən də çətin anlar yaşada bilər. Bunu özü də gözəl başa düşür Koba. Müdafiədə diqqətli olub, ək hücumlar zamanı qüvvətli zərbələr lazımdır. Müdafiə olunur Lee. Yaxşı, Koba da öz növbəsində gözəl müdafiə olundu. Koba, Pkhakadze haqqında sizlərə məlumat verim. Nəzis tamaşaçılar 2007-ci ildə Bakıda keçirilən beynəlxalq turnirin qalibi olub. Bu Gürcistanlı boksçu. Həmin il Ukraynada Kliçko adına turnirin mükafatçısı olub. İlk round başa çatdı Koba Pkhakadze və Dojae arasında. Və bu ilk roundda qeydə alınan maraqlı anlardır bizlərə təqdim olunur. Koba Pkhakadze 2009-cu ildə Kaunasda beynəlxalq turnirin qalibi olub. 2010-cu ildə isə Gürcistan çempionatına qazanıb. İkinci round başlamaq üzrədir. İlk roundu təbii ki, Koba Pkhakadzenin aktivinə yazmaq olar. Bir neçə dəfə qüvvətli zərbə indirmişdi. Hətta Dojae knockdown vəziyyətinə də düşə bilərdi. Son anda bundan qurtuldu Koreyalı boksçu. Təbii ki, bütün bunları gözəl müşahidə etdi Yevgeni Kotov, Baku Fires'in baş meşçisi və hissə ərzində, fasilə ərəfəsində boksçumuza müxtəlif tapşırıqlarını verdi. Dojae'nin döyüş stilinə fikir verin, nəsə tamaşaçılar. Eylərək. Koba Pkhakadze'nin qarın nahiyəsinə zərbə vurmaq istəyir tez-tez. O, bəlkə də fikri yayındırıb, üz nahiyəsinə sağ və sol əli ilə zərbələr indirməyə çalışır. Bu, onun döyüş stilidir. İndi müdafiə olunur Dojae. Koba bundan istifadə etməlidir. Yenidən boksçular ringin mərkəzinə çəkilirlər. İndi Koba müdafiəyə çəkilib. Yaxşı müdafiə olunur sol əli ilə qüvvətli zərbə.
Hərəkətli Dojae yerə yıxıldı. Yenə bu zərbə nəticəsində olmadı. İkinci round ərəfəsində, ikinci round ərzində Kobadan elə də qüvvətli zərbələrin şahidi olmamışıq Koba tərəfindən. Artıq hissə başa çatmaq üzrədir. Roundun son saniyələri. Müdafiə olunur. Lee indi sol əli ilə qüvvətli zərbə Koba tərəfindən və ikinci round başa çatdı. Koba Pkhakadze hələ ki ilk rounddakı fəallığı nəticəsində üstündür. Üçüncü round başlayır. Koba Pkhakadze və Lee Dojae arasında. Elə 61 kilogram çəki dərəcəsində. Rəhim Nəcəfov bundan əvvəl 54 kilogramda Adam Lukaşı məğlub etdi 5 roundun sonunda. Və Baku Fires 1-0 hesabı ilə öndədir. Incheon Red Wings ilə görüşdə. Bu ikinci qarşılaşmada. Və üçüncü round. Dojae üçüncü raunda fəal başlayıb. Bəlkə də məşqçi ona bildirib ki, hazırda məğlub durumdasan və fəallığı artırmaq lazımdır. Fikir verirsiniz, yəqin ki, onun cəhdliyi və fəallığı sezilir. Koba isə müdafiə olur. Dəqiqələrdə. Üçüncü hissədə Koba Pkhakadze müdafiəyə çəkdi. Hanzini hücum etdi Koba. Sol və sağ əli ilə zərbələr. Bəlkə də bu onun taktikası idi. Kobanın taktikası idi. Rəqibi özünə çəkməyə çalışdı.
Və ək hücumlara belə bağlayaq. Qüvvətli zərbələr indirməyə səy göstərir. İndi bu zərbələr bloka tuş gəlir. Dojae müdafiəyə çəkildi. Sol, sağ. Sağ. Əllə zərbə alınmış. İndi qucaqlamışdı Dojae. Koba Pkhakadzeni, hakim, referi. Dojae'nin əlindən vuraraq bunu aradan qaldırdı. Üçüncü raundda beləcə başa çatdı, hörmətli tamaşaçılar. Dördüncü round başlayır Koba Pkhakadze və Dojae arasında və işarəyə verildi. Bir neçə qüvvətli zərbə. Ancaq təəssüf ki, 2-3-cü raundlarda biz bunun şahidi olmadıq. Elə də ancaq ümid edək ki, sonda məhz Koba Pkhakadze qalib gələcək və Baku Fayez 2-0 hesabı ilə öndə olacaq. Bu qələbə vacibdir. Bundan sonraki 3 görüşdə təmsilçilərimizin, boksçularımızın əlavə ruh yüksəkliyi ilə döyüşmələri üçün. Boksçuların yorulduğu hiss olunur. Yavaş. İki görüşünü saxlayır. Yenidən davam işarəsi. Dojae Kobana. Üçüncə çıxmağa çalışdı. Ancaq uzunstanlı vəziyyətdən çıxmağı bacardı. İndi ringin mərkəzində mübarizə davam edir və Kobaya xəbərdarlıq referi tərəfindən oyun nahiyyəsindən zərbə indirmək olmaz. Məhz buna işarə edildi. Fatih Matfua. Dördüncü raundda artıq yekunlaşmaq üzrədir. Bu son saniyələr. Koba fəallığı artırmalıdır bu saniyələrdə. Hücum təşkil edir Pkhakadze. Qüvvətli zərbə alınmasa da dəqiq oldu. İki zərbə işləmək lazımdır sadəcə var. Ancaq boksçuların yorulduğu hiss olunur artıq. Bax belə işləmək lazımdır və dördüncü raundda başa çatdı. Sonuncu hissə olacaq bir qədər sonra. Son hissə 61 kilogram çəki dərəcəsində görüntüdə olan Koba Pkhakadze ilə bu gördüyünüz Dojae arasında.
Yevgeni Kotov son tapşırıqlarını verdi. Koba Pkhakadze və 5-ci round başladı. Sonuncu hissədir bu. Dojae fəal başlayıb bu raunda. Bəlkə də geridə olduğunu bilir. Buna görə bu geriliyi aradan qaldırmaq istəyir. Koba diqqətli olmalıdır. Bu həll edici sonuncu raunddur. İlk raunddakı döyüşünü davam etdirsə və həmin mübarizəni yenidən sərgiləsə Gürcüstanlı inanırıq ki rəqibi ən azından nakdaun edə bilər. Çünki artıq yorğunluq hiss olunur hər iki boksçuda və Koba da təbii ki yorulub. Rəqib lider yorğunluq içindədir. Bununla istifadə etmək olar. Əks hücumlar zamanı qüvvətli zərbə. 2-3 qüvvətli zərbə lazımdır ki liyərə yıxılsın. Linin iki zərbəsi boşa getdi. Koba müdafiə olunur. İki zərbə, 2 dəqiq zərbə lazımdır. Sonra ayrıca hesablamalar aparılır, xalların hesablanması və sonda yekun nəticə. Və burada, bu yarışda yan hakimlərin də xüsusi rolu var. Qalibin müəyyənləşdirilməsində hər raundda məhz onların qərarları, referinin qərarı, yekunda 4 hakimin seçimi bilinir və qalibini öyrənəşir. Nazar şeşlərdə Koba Pkhakadzeni ruhlandırırlar. Və görüş başa çatdı. Görüş yekunlaşdı 65 kg çəki dərəcəsində Koba Pkhakadze və Dojae arasında. Baxaq görək hakimin qərarı nə olacaq. Ümid edək ki, məhz Kobanın əli qalxacaq və hesab 2-0 olacaq. Baku Fires'in xeyrinə. Kim güclüdürsün Kirişan? Baku Fires yoksa Incarry Vitt. Koba yoksa Tali. İndi mən rəsmi nəticələri sizə elan edəcəm. Hələlik isə Baku Fires 1-0 hesabı ilə irəlidədir. Və İndi Fatih Matfua qalibi rəsmi şəkildə elan edəcək ringin mərkəzində. Koba Pkhakadze qalib oldu. Bu görüşün qalibi Koba Pkhakadze və Baku Fires 2-0 hesabı ilə öndədir. Hakimlərin qərarı nəticəsində Baku Fires üstünlüyünü 2 xala çatdırdı. 2-0 komandamız irəlidədir. Koba Pkhakadze. İkinci görüşü də qalib başa vurduq.